Təhsil naziri Emin Əmrullayev bazar ertəsi jurnalistlərlə brifinq keçirib. Brifinqdə sualları cavablandıran təhsil naziri müəllimlərin əmək haqqı, məktəblərdə pul yığılması və direktorların seçilməsi prosesindən danışıb. 30 minə yaxın müəllim, 1000 manat, 1500 arasında, onlar görsün ki, orta dərsi, orta saati 26 saatdir. Yəni, həmin müəllimlər 26 saat orta hesabla dərs deyir. Müəllimlərimizin, elə müəllimlərimiz var ki, 2% və ya 3000-dən artıq müəllimizin əmək haqqısı 1500-2000 manat arasında dəyişir və eyni zamanda 2000 manatdan yuxarı alan bir neçə 100 müəllimimiz var ki, bunlar bütün əlavələrlə bir yerdədir. O cümlədən də əsasən xüsusi yəqin təhsil müəssisəsində işləyən müəllimlər bu qrupa aiddir. Nazir brifinqdə qarşıdan gələn 8 mart Beynəlxalq Qadınlar Günü ilə bağlı məktəblərdə valideynlərdən pul yığılması məsələsinə də aydınlıq gətirib və bu cür addımların stat, pedaqoji dəyərlərə və məktəb idarəetməsinə uyğun olmadığını statın sonu qeyd edib. Biz məktəb rəhbərliyi ilə bağlı olan məsələlərdə ölçü götürə bilirik. Amma valideynlər öz təşəbbüsləri ilə belə tədbirlər eləyəndə yalnız bunu etməməyə çağıra bilərik onları ki, bunu etməyin və mənə görə hər hansı bir valideyn məcbur olursa bundan bağlı Təhsil Nazirliyinə müraciət etsin ki, müəyyən mənada bu məsələdir. Amma yenə də siz də, mən də, hamımız da başa düşürük ki, bu ənənə, dırnaq arası daha çox davranış problemidir və biz bu davranışı yavaş-yavaş, belə deyək, mədəni transformasiya ilə özümüzdən başlayaraq dəyişməliyik. Yəni, valideynlər özlərində cəsarət tapıb bu 8 martda müəllimə bahalı hədiyə alıb ona, belə deyək də, yəni rüşvət formasında hədiyyə verməkdən özləri də imtina etməlidirlər. Emin Əmrullayev BBC Azərbaycan canının müəllimlərin məntəqə seçki komissiyalarına üzvlüyü ilə bağlı sualını cavablandırarkən bildirib ki, Təhsil Nazirliyi yerli seçki orqanlarının tərkibini müəyyən etməsə də, müəllimlərin dövrü olaraq əmək haqqısı saxlanmaqla digər işlərə cəlb olunmasında əmək hüququ baxımından problem görmür. Mənim birinci sualım ondan ibarətdir ki, Azərbaycanda məntəqə seçki komissiyalarının əksər üzvləri adətən məktəb müəllimlərindən ibarət olur və bu da bəzən seçki saxtakarlığı ilə bağlı müəllimlərin adlarının bu kimi hallara qarışmasına gətirib çıxarır. Ümumiyyətlə bilmək istəyirik ki, məktəb müəllimlərinin seçki komissiyalarda niyə təmsil olunurlar və sizin bu ənəni dəyişmək kimi bir planınız varmı və nə etmək istəyərdiniz bununla bağlı? Təbii ki, yerlərdə, bir çox yerlərdə, məsələn, kənd yerlərində ali təhsilli adamlar, məsələn, məktəbdə olduğundan, yəni seçki prosesinin təşkilinə də bu adamların cəlb edilməsi məntiqli görünür. Yəni, əgər başqa adamlar olarsa, təbii ki, başqa adamlar da cəlb oluna bilir. Yalnız həmişə müəllimlər də deyil, yəni müxtəlif digər. Amma siz yerli kontekstdə nəzərə almalısınız ki, burada yəni müəyyən mənada həmin yəni müəllimlərin və yaxud da məktəb rəhbərliyində təmsil olunmuş adamların da təşkilatçı qabiliyyəti və yaxud onların istəyi, arzusu da nəzərə alınır. Direktorların işə qəbulundakı dəyişikliklərə də toxunan nazir, mövcud qanunvericiliyə görə direktorların yalnız pedaqoji və yaxud idarəetmə təhsili olan şəxslər arasından seçildiyini qeyd edib. Digər ixtisas sahiblərinin direktor olma imkanları barədə isə nazir deyib ki, bunun üçün həmin şəxslər yenidən hazırlanmada iştirak etməli və pedaqoji biliyə yiyələnməlidir. O ki, qaldı hüquqşünas məktəb direktoru ola bilərmi sualına. Hal-hazır ki, qanunvericiliyə görə yenidən hazırlanma keçibsə, əgər əlində pedaqoji və yaxud təhsil idarə etmə diplomu belə deyək, varsa, təbii ki, ola bilər, amma yalnız hüquqşünas diplomu ilə ola bilməz. Nazir gələcəkdə direktorların öz ixtisas fənlərini nə dərəcədə bilib-bilməməsinə görə seçiləcəyini istisna etməyib. Başqa sözlə desək, direktorlar öz ixtisas fənnini daha yaxşı bilən pedaqoqlar arasından seçiləcəklər. Emin Əmrullayev belə deyib. Fərid Həsənov, BBC, Bakı.